Həbsdə olan bloger jurnalist Mehman Hüseynova həm ölkəmizdən, həm də ölkə xaricindən dəstək bəyanatları davam edir. Rusiyada yaşayan soydaşımız ictimaiyyətə səslənərək Mehman Hüseynova dəstək istəyib. Salam Azərbaycan xalqı, mən sizi salamlayıram və sizi Moskvadan Tərlan, adım Tərlandır, arayıb axtaram. Mən çox YouTube-u baxmışam, yəni çox sərsöhbət dərəcədə baxmışam. Mən siyasətə qatışmıram. Başa düşdün, siyasətə qatışmıram. Amma bircə onu bilirəm. Mehman hər kəsin poxunu, püsürünü açdığına görə o bu dəqiqə içərdə əziyyət çəkir. O bu dəqiqə içərdə zülüm çəkir. Aclıq haqsiyyəsi keçirdir. Və buna görə də mən bütün Azərbaycana demək istəyirəm ki, əyənəm, ona kömək olmasaq, hərəmiz bir cürə, hərəmiz bir bağlıca kömək eləməsək ona, o pis nəticələnəcək, o uşaq həlak olacaq, məhv olacaq orada. Ona görə də ona kömək lazım, ona dəstək lazımdır. Siz heç nə fikir verməyin. Valla deyirəm, heç nə, hələ biz bir dənə üsulla ona yardım eləsəz, o da fərəhlənər, qüvvələnər ki, xalqın mənim dalımdadır. Valla o uşağın ölməyi heç kimi xeyir götürməyəcək. Əksinə, bütün milləti özünə qarşı eləyəcək bu hökumət, bu dövlət. Oturun, fikirləşin. Əl çəkin bu bespridəllikdən, əl çəkin bu şeydən, bu qavatlıqdan. Kimi istəsi tutub basur sürçəri. Heç dünyada ələnçinin bir magiya ustası yoxdur, bizim Azərbaycanlı polislərə çatsın. Bir də hop, parmağı girdi cibə çıxdıq, nə əşə. Bəsəl, ya 500-600 min alırlar, ya da ki, aformut edirlər 5-6 ay. Başa düşdürür. Yəni ki, Allah hamımıza kömək olsun, Allah hamımızı, necə deyərlər, mərhəmət göstərsin. Neçə ildir bir moşnu qar yağmır Azərbaycana. Niyə? Allah Teala baxır, gör ki, bir yetim dövlət, yazıq millət. Bir özünə çörək alıb yiyə bilmir. Dövlət bunu sıxır. Hər su sokunu çıxardıb. Bunun nə qazı var, nə işığı var, nə bir şey. Bu nəyə qarı töksün yerə? Dostlar, xahiş edirəm sizdən. Məhmənə dayaq olaq. Dostumuza dayaq olaq. Çox sağ olun.